Elə oldu ki, Rizinlə Bellator partnerdir da. Onlar bir yerdə yarış keçirir. Elə oldu ki, yenə qismət oldu ki, Vüqarla Tofiq ikisi düşdülər bir yarışa. Tofiq Bellatorun döyüşçüsü kimi, Vüqar da Rizin döyüşçüsü kimi. Deməli, Vüqar vuruşurdu, bu dəfə Vüqar vuruşurdu kəmərə. Tofiqin adı reyting döyüşü. Deməli, birinci Tofiq çıxmışdı. O şimdi Tofiq nakautla uddu rəqibi. Nə qədər vururdu onun başına, başı elə bir çubun idi. O şimdi aşmırdı da rəqib. Nəysə, axırda o şimdi elə oldu Tofiq onu uddu. İlk gəldi, oturduq Tofiqlə danışır. Tofiq deyir ki, mənim nəsə sevinmirsən mənə deyir. Mən deyirəm, ala dəlisən necə sevinirəm? Sevinirəm, prosto həyəcanlıyam ki, indi Vüqar da vuruşacaq. Biz də elə bir o şey, o hisslər yadıma düşürdü də biz. Yaponiya ilə bağlı qalıbdı o xatirələr, xoş olmayan. İçimizdə qalmışdı. Fotoğrafı deyirəm ki, həyəcanlıyam da, indi Vüqar vuruşur, deyirəm ki, şey, Nimaqurasla bitsə. Nəsə, o şim, biz çıxdıq, Vüqar çıxdı, o şeyin arxasında durmuşduq, o pərdənin arxasında durmuşduq, indi o çıxmalıyıq. Həyəcan boğur məni, amma özümü saxlayıram ki, o şim, hər şey yaxşıdır. Vüqara deyirəm, ona davay Vüqar, o şim, belə elə olacaq. O şim, nəsə, çıxdıq, Vüqar vuruşdu, elə bir necə planlaşdırmışdıq, həm Tofiqin döyüşünü necə planlaşdırırdıq, necə hazırlaşırdıq, elə də uddu Tofiq. Vüqar da çıxdı, elə Vüqar da da həmən şey oldu, necə planlaşdırırdıq, elə də oldu. O şim, Vüqar bunu boğdu, biz o şim, qışqıra-qışqıra çıxdıq ringə, qışqırırıq, şey tökülür, nə də onun adı o? Zər kimi bir şey. Zər kimi bir şey. Döyüş qutaranda axırı. Döyüş qutardı, sevinirik, Vüqar da oturub belə kəmər belində, belə, mən hələ də inanmıram, mən deyir. O, hamı, o sözü deyəcəkdim, hamının yanında. Trener, deyir, bu yuxu deyir, mən deyir, yox ola, nə yuxu? Allah göstərməsin, yuxu olsun, danışırsan.